Salam. Real intervyuya baxırsınız. Media haqqında yeni qanunun müzakirəsində bəzi fikir ayrılıqları var. 20 dəqiqə ərzində media haqqında yeni qanunun əhəmiyyətindən danışacağıq. Bu mövzuda müsahibim, Həmkarlar İttifaqının sədri, media eksperti Müşfiq Ələsgərlidir. Müşfiq, xoş gəlmişsiniz. Xoş gəldim. Media haqqında yeni qanun əslində ölkənin kütləvi informasiya vasitələrinin dövlət təhlükəsizliyi tərəfindən çox vacibdir. İstəyərdim ki, bu haqda danışasınız. Təşəkkür edirəm. Öncə icazə versəydiniz, mən Real TV kollektivini təbrik eləmək istəyirdim. İNEX-ə üzv olmaq münasibətilə həqiqətən də həm Real TV üçün, həm də ölkəmiz üçün uğurlu bir addımdır. Nə qədər ki, beynəlxalq strukturlarda çox təmsil olunarıqsa, o qədər Azərbaycanın mənafiyi daha çox qorunmuş olar. Bu münasibətlə hamınızı təbrik eləmək istəyirəm. Təşəkkür edirik. Keçək yeni qanun layihəsinə. Bəli. Bu qanunun yaranmasına çox ciddi zərurət var idi. Biz onun barəsində danışacağıq. İlkin olaraq başlayaraq o təhlükəsizlik baxımından hansı məsələlər özündə ehtiva edir. Bilirsiniz ki, Azərbaycan gündəmində, ümumiyyətlə dünyada 20 ilə yaxın və bundan daha çoxdur ki, onlayn media artıq gündəmdədir və bu gün özünün ən inkişaf nöqtəsini, pik vaxtını yaşayır. 20 il müddətində gündəmdə olmasına baxmayaraq, onlayn medianın tənzimləməsi ilə bağlı hüquqi baza yoxdur ortalıqda. Bunun müsbət və mənfi cəhətləri var. Deməli, Azərbaycan onsuz da demokratik bir ölkədir və burada hər hansı bir çiv qurumu təsis eləmək üçün problem yoxdur. Onsuz da çap media bilirsiniz ki, bizdə azaddır. Amma dünyanın hər yerində olduğu kimi TV, elektron media proqramları isə müəyyən o lisenziya əsasında fəaliyyət göstərilir. İnternetin inkişafı imkan verib ki, TV-lər heç bir lisenziya olmadan, heç bir bariyer, prosedur olmadan deməli, yayımlarını yatsınlar. Amma burada problem nə ortalığa çıxır? Problem ondadır ki, sosial şəbəkələr üzərində hesab açıb oradan yayın verən TV-lər, bunlara bəzən biz dırnaqarası TV-lər deyilik, bunlar xəbər standartına və TV standartına uyğun deyil, onu yaradanların, təsis edənlərin dünya görüşünə uyğun fəaliyyət göstərirlər. Problem bu məqamdan başlayır. Və çox təəssüf ki, bu TV-ləri yaradanların heç də niyyətləri həmişə xoş olmur. Burada müəyyən problemlər var. Burada problemlər... Bu TV-ləri, bu onlayn media qurumlarını yaradanların məqsədləri bəzən negativ olur. Əlbəttə, bunu hər kəsə biz şamil edə bilmərik. Bunların cəmiyyətin informasiya təminatında müsbət rolu olanlar da var. Amma biz götürürük negativ tərəfini. Bəli, narazı olanlar. Baxını, narazı olanları narazı danışırıq. Tərəflər. Ona görə tamaşaçılar da düzgün alsın. Bizim mövzumuz bugün bu narazılıqlardan danışmalıyıq. Burada insanlara hədə, qorxu, şantaj gəlməkdən başlamış. Dövlətin özəlini... Dövlətin dayaqlarını titrədən informasiyalara qədər hər şey yayılır burada. Baxın, mən xaricdə oturub oradan Azərbaycana qarşı söhüş aparanları hələli bu cərgə qatmıram. Zatən bunlar bəllidirlər, kimlərdirlər, nəçidirlər, missiyaları bəllidir. Bunlar işin bir tərəfidir. Amma saqqınlar. Azərbaycanın içində olub oturub, Azərbaycanın etibar etdiyi dövlətin sütununda duran şəxslərin özlərinin hədələnməsi, şantaj olunması... haqlarında qeyri-real informasiyaların yayılması, nəticədə ölkədə bir etimadsızlıq mühitinin yaradılması. Bugün insanlar, belə deyək ki, onlara dəstək olan, onları idarə edən, onların qayğılarını həll edən dövlətin, dövlət strukturlarının, belə deyək ki, informasiyasının arxasında deyil, həmin o negativ informasiya yayan və yalancı, böhtancı, şantajçı informasiya yayan saytların təsiri altındadırlar. Bu cür məsələlər olur. Biz bunu xüsusi olaraq müharibə dövründə gördük. Uzağa getməyin, nümunə olaraq mən bir elementi deyirəm. Buyurun. İki gün bundan əvvəl Xəzər dənizində bir partlayış oldu, vulkan püskürməsi oldu. Bəli. Siz baxdınız mı bunun haqqında nə cür informasiyalar verdilər? Bu informasiyalar. Hesab eləməyin ki, bunlar bilgisizlikdən yaxud da ki, təsadüfdən ortalığa çıxırdı. Həmin informasiyaların içərisində iddia olunurdu ki, hansısa qonşu dövlət Azərbaycan ərazisini raketlə vurub və bu raket partlayışıdır. İkinci bir tərəfdən deyirlər ki, Azərbaycan dövlətinin ümumiyyətlə bu cür deməli, hallara qarşı mübarizə aparmaq, nəzarətdə saxlamaq imkanı yoxdur. Üçüncü bir qrup iddia eləyirdi ki, orada güya kəşfiyyat işləri düzgün aparmaq və s. O qədər informasiyalar verilir. Amma bütün bu informasiyanın kökündə o dururdu ki, Azərbaycan dövlətinin səriştəsiz və bu cür hallarda, ekstremal durumlarda davranışı bacarmayan bir dövlət olması haqqında yaratsın. Gözdən salmaq niyyəti, bəli. Baxın, bu informasiyaları bir dəqiqənin içərisində yaratmaq mümkün deyil. Hazır görünürdü ki, bunların əllərində hazır tezislər var.
Ve bu tezisler fırsat düşen kimi sadece anında yaranmış belə deyək ki, duruma uyğunlaşdırıb yaymaqdan ibarətdir. Bəli, bunlar harda yayılırdılar? Bunlar hamısı yayılırdı online sferada. Əlbəttə ki, bizim peşekar media qurumları bu cür hərəkət etməzdir. Peşekar media qurumunun ilk işi informasiyanı dəqiqləşdirib sonra yaymaqdır. Amma internet özü bir texnologiya olarak operativdir. Yani hadisə baş verəndən bir neçə saniye sonra onun haqqında informasiya yaymaq olar. Amma bu yayılan informasiyalar nə qədər keyfiyyətlidir, nə qədər obyektivdir, nə qədər düzgündür, bax burada problem yaranır. Bu problemlərə də həmin deməli, qurumlar imkan verirlər. Belə deyək, Azərbaycana qarşı fürsətçil mövqedə durmuş, hər an, hər saniyə bu dövlətə zərbə vurmaq istəyən insanlar həmin online media sferasından geninə boluna deməli, istifadə edirlər. Bu baxımdan bu sahənin özünün tənzimlənməsi lazımdır. Bu məsələnin bir tərəfidir, təhlükəsizlik baxımından. İkinci tərəfdən, bilirsinizmi gün ərzində nə qədər insanlar şantaja, hədiyə məruz qalırlar? Nə qədər insan haqqında, baxın, elə bir ay bundan öncənin hadisəsidir. Adını çəkmək istəmirəm, mən təkrar ramasını. İki sənətkarımız haqqında, öldüyü haqqında informasiya yayıldı. Amma həmin adamlar özləri çıxıb açıqlama verdilər ki, biz ölməmişik, yaşayırıq və sadəcə malicə alırıq. Olar mı insan taliyinə bu cür yaşamaq? Tutaq ki, o sənətkarlardan biri Türkiyədə malicə alırdı. Yaxşı, bu informasiyanı yayırsam, onun qohumları var, uşaqları var, bunun yolunu gözləyən insanlar var. İnsanın taliyinə bu cür oynamaq olar mı? Yəni bunlar belə deyək ki, sadədən mürəkkəbə, sadə vətən vətəndaşın həyatından tutmuş bütün dövlətə qarşı etimadsızlıq mühiti yaratmaqla bağlı böyük bir sahəyə girişiblər və bu bizim təhlükəsizlik baxımından belə deyək ki, ciddi problemlər yaratmış olur. O baxımdan qaydaq məsələnin üzərinə yeni yaradılan yeni media qanunvericiliyində, yeni qanun layihəsində online media sferasının tənzimlənməsi üçün orada müddəalar var. Sizcə alınacaq? Bəli, ən mühüm üstünlüklərindən biri bəli, online medianın tənzimlənməsidir. Alınacaq mı deyirsiniz? Əlbəttə ki. Bu, qısa zamanda yox təbii ki, amma zamanla yəqin ki. Gəlin belə danışaq, mən həmişə müqayisə eləyəndə belə bir nümunə gətirirəm. Cinayətkar cinayətkardır. Bunun əlində odlu silah da ola bilər, bunun əlində soyuq silah da ola bilər, bunun əlində informasiya vasitəsi də ola bilər. Qələm. Onlar bəli, soyuq silahdan, odlu silahdan necə istifadə edirlərsə, eyni zamanda informasiyadan da eyni formada istifadə edirlər. Və bu gün sabah qanunun belə deyək ki, dərc olunmasına, qəbul olunmasına bu məsələlər yığılacaq. Bunu biz gözləmir. Amma ən azı qanun bizə imkan verəcək ki, bu sahənin hüquqi tənzimlənməsini həyata keçirir. Təbii ki, qanun qəbul olunandan sonra bu sahədə müəyyən mexanizmlər formalaşdırılacaq. Bu KİV qurumlarının qeydiyyat məsələsi, uçata götürülməsi məsələsi var. Bu KİV qurumlarının standarta uyğunluğunun yoxlanılması məsələsi var və s. və ilaxır. Bunlar olandan sonra ən azı cəmiyyətdə aydın təsəvvür formalaşacaq ki, hansı KİV qurumu real, obyektiv məlumat verir. Kimlər standart KİV qurumudur, kimlər isə qondarma adlar altında gəlmiş qondarma KİV qurumlardır. Yəni, ən azı bu münasibətlərin aydınlaşması baxımından bu qanunun çox böyük effekti olacaq. Müşvəyən, bir də gələk maddi məsələyə, yəni maliyyə məsələsinə. Burada deməli, iki qrup, bir qrup narazıdır ki, yəni ki, burada çox sərtlik olacaq, nəzarət olacaq, yəni bundan narazı olan qrupdur. Bir qrup isə təbii ki, düşünür ki, yəni digər qrup həm də düşünür ki, media ələ alınır, söz azadlığı ələ alınır, amma digər qrup düşünür ki, yox, mütləq və mütləq mediaya, yəni maliyyə məsələsi, maddi dəstək dövlət tərəfindən lazımdır, hətta vacibdir. Çünki bir medianın ki, maliyyə problemi olur və sizin dediyiniz kimi orada satqınlıq halları yəni ortaya çıxır da. Yəni bu bütün dünyada mənə elə gəlir. O medianı çox asan ələ almaq olur. Digər ölkələr, digər qurumlar və elə bizim digər vətəndaşlar hansı ki, özlərini azərbaycanlı sayırlar, amma xarici ölkələrdə sığınırlar və başlayırlar hərə bir kompüter qarşısına qoyub bizi gözdən salmaq üçün cəmaatı, yəni də belə deyək də, hakimiyyətin üzərinə qaldırmaq üçün bəli, yanlış istiqamətləndirirlər. Bax, istərdim ki, bununla bağlı danışaq. Təşəkkür edirəm. Bu da mühüm bir məsələdir. Yəni, dövlətin media qurumlarına dəstək göstərməsi və bunun media agentliyi vasitəsilə həyata keçirməsi. Mən günlərdir ki, bu çıxışların hamısını izləyirəm və buna qarşı çıxanları mən şərt olaraq iki qrupa bölə bilərəm. Bir qrupun çıxışları səmimidir, dırnaq arasıdır, belə deyək ki, səmimidir. Bəli. Və bu daha çox bilgisizlikdən irəli gəlir.
İkinci qrupa isə mən daxil elərdim o şəxslər ki, bu maliyyənin verilməsinin vacibliyini bilirlər, sadəcə olaraq maliyyənin verilməsinin əleyhinədirlər. Çünki maliyyənin verilməsi media sahəsində peşəkarlaşmanın artmasını stimullaşdıracaq və bunların obrazlı desək, bulanıq suda balıq tutması ehtimallarını aradan qaldırmış olacaq. Yəni onlar bu sahədə institutlaşmış kiçik qurumları olmasının əleyhinədirlər. Onlar media sferasında, onlayn media sferasında səliqə-səhman yaranmasının əleyhinədirlər. Çünki nə qədər ki vəziyyət xaotikdir, nə qədər ki nəzarət olunmazdır, nə qədər ki belə deyək ki onlar istədiklərini edə bilirlər, o baxımdan vəziyyətləri yaxşıdır. Amma burada səliqə-səhman yaradacaqsa, bir tərəfdən qanunvericilik bu sahəni tənzimləyəcəksə, digər tərəfdən dövlət dəstək göstərəcək bu kiçik qurumların peşəkarlaşmasına nail olacaqsa, onda həmin xaotik durum aradan qalxacaq və bunlar istədiklərini edə bilməyəcəklər. Keçirəm məsələnin üzərinə, birinci qrupun üzərinə, bilgisizlikdən irəli gələn. Mən bir neçə gündür ki, adamların çıxışını izləyirəm. Onlar müəyyən argumentlər gətirirlər Avropa dövlətlərindən ki, guya inkişaf etmiş ölkələrdə dövlətin media maliyyə göstərməsi praktikası yoxdur. Nəzərdə çatdırım ki, tamamilə yanlış bir versiyadır və bu onların nə qədər, necə ifadə elə belə, bilgisiz danışmaqlarından və obrazda desək, dünyadan xəbərsiz olmalarından məlumat verir. Əslində, peşəkarlıq tərəfindən baxanda da onlara da fikir çatdırım ki, mən məlumat verim ki, Avropa ölkələrinin əksəriyyətində mən sadəcə ölkələri demirəm. O ölkələr ki, beynəlxalq reyting cədvəllərində medianın durumunun yaxşı olmasına görə ilk yerlərdə dururlar. Həmin ölkələrin hər birində dövlətin media dəstək proqramları var. Bunlar müxtəlif mexanizmlərlə həyata keçirlər. Fondlar, layihələrin maliyyələşdirilməsi və s. Amma son 2 ildə vəziyyət dəyişib. İki mühüm faktor var ki, dövləti media Avropada dəstək göstərməsini stimullaşdırır. Birinci məsələ sosial şəbəkələrin sürətli inkişafıdır. İkinci məsələ pandemiya halıdır. Bilirsiniz ki, pandemiyanın düşməsiylə, pandemiyanın ortalığa çıxmasıyla peşəkar media qurumlarının maliyyə gəlirlərində çox ciddi şəkildə problem yaranır. Bəli, reklam bazarında. Qısa bir statistikanı deyim sizə, bəli, qısa bir statistikadır. Beynəlxalq Jurnalistlər Federasiyasının hesablamasına görə pandemiya dövründə dünyada kiçik qurumlarının 25% öz fəaliyyətini dayandırmaq məcburiyyətində qalıb. Bu, çox böyük, ağır bir rəqəmdir. İkinci bir istiqamət isə sosial şəbəkələrin inkişafı ilə bağlıdır. Bilirsiniz ki, sosial şəbəkələrlə hazırda peşəkar kiçiklər arasında çox ədalətsiz bir rəqabət gedir. Əslində, peşəkar xəbəri istehsal edən bizim peşəkar kiçiklərdir, cəmiyyətçi məlum olan, amma onlar öz yayımlarını daha çox həyata keçirirlər sosial şəbəkələr üzərindən. Beləliklə, reklam və elanlar yönəlir sosial şəbəkələrə, onlara gəlir gətirir. İnformasiyanı istehsal edən kiçiklər isə, ənənəvi kiçiklər və peşəkar kiçiklər isə həmin maliyyəni itirmiş olur. Bu baxımdan tənzimlənməyə ciddi şəkildə ehtiyac var. Ona görə Avropa dövlətlərində, xüsusi olaraq ATƏT, Avropa Şurasında ciddi şəkildə müzakirələr getdi və onlar bu keçid dövründə ədalətsiz rəqabət mühitində kiçiklərin bu ədalətsiz rəqabətdə müdafiə olunması üçün dövlət dəstəyinin göstərilməsi haqqında qərarlar verdilər. Hal-hazırda Avropanın ən inkişaf etmiş ölkələrində, İsveçdə, Norveçdə, Fransada, Danimarkada, biz sadalaya bilərik onlarla ölkələrdə birbaşa hökumətin mediaya dəstəyini həyata keçirilən proqramlar mövcuddurlar. Və bunlar da çox yüksək məbləğlərdən deməli, söhbət gedir. Mən rəqəm aydın olsun deyib, mən bir bənzətmə göstərim. Mən hesablamışam onları. Məsələn, İsveçdə bircə dənə kiv qurumuna göstərilən dövlət dəstəyi, bircə kiv qurumuna göstərilən dövlət dəstəyi Azərbaycanda ümumilikdə dövlətin media ayırdığı vəsaitə bərabərdir. Hər bir kiv qurumuna 1 milyon euro məbləğində maliyyə ayrılmasına söhbət gedir. Bax, bu cür hallar mövcuddur. Əksər ölkələrdə peşəkar kiçiklərin, ənənəvi kiçiklərin qorunması üçün dövlətin dəstəyi həyata keçilir. Belə bir məqamda durub demək ki, Azərbaycan hökuməti mediaya dəstək göstərməklə prinsipləri pozur, yaxud da ki, burada hansısa neqativ məsələ güdür, bu ancaq düşmən mövqeyi ola bilər. Yaxud da ki, bilgisizlikdən ortalığa gələ bilər. Hər iki məqsəddə, belə deyək ki, mahiyyət dəyişmir. Yəni, sən burada ictimai rəyi çaşdırırsansa, Azərbaycan dövlətinin həyata keçirdiyi bu proqramı gözdən salırsansa, istənilən halda bu düşmən mövqeyidir. Yəni, burada başqa bir məsələdən biz danışa bilmərik. Bu baxımdan, əminliklə deyə bilərik, bu bizim apardığımız araşdırmalardır, hesabatlardır. Mən bir neçə beynəlxalq təşkilatının üzvüyəm. Mən gündəlik informasiya alıram Avropa ölkələrindən. Avropanın bütün inkişaf etmiş ölkələrində dövlət proqramları media göstərilən mövcuddur. Burada bir daha deyirəm,
maliyyənin, yardımın çatdırılması mexanizmlərində fərqliliklər ola bilər. Formada müxtəliflik ola bilər. Amma mahiyyət eynidir ki, dövlətin dəstəyinin media çatdırılmasından gedə bilər. Bu baxımdan bu prosesə qarşı çıxanlar, bunu Azərbaycanda medianın ələ alınması kimi təqdim edənlər, bunlar ya bilgisizlikdən, ya da ki, qərəzli şəkildə bu fikirləri ortaya gətirirlər, gündəmə gətirirlər, yanlışdır. Bu insanlar Azərbaycan mediasında institutlaşmanı, peşəkarlaşmanı istəməyən adamlardır. Və yeri gəlmişkən sizə bir dənə də o beynəlxalq praktikadan məsələn deyim sizə ki, ümumiyyətlə, qrant və yardım verilməsinin özünün prinsipləri var beynəlxalq aləmdə. Mən uzun müddətdir ki, Avropa strukturları ilə bu layihələrin verilməsi, dəstəyin verilməsinə məşğul olan bir adam kimi deyirəm ki, ümumiyyətlə, maliyyənin verilməsi belədir ki, maliyyənin verilməsi bir kiv qurumunun ümumi büdcəsinin 30%-dən artığını keçə bilməz. Bu bir prinsipdir. Yəni, dövlətin zatən verdiyi dəstə bir kiv qurumunun 30% maliyyəsini təşkil edir. Qalan 70% maliyyə isə başqa mənbələrdən formalaşdırılan maliyyələrdir. Bu baxımdan digər mənbələrdən qazanılan maliyyə daha yüksək olduğuna görə, təbii ki, bu 1/3 hissədə verilən maliyyəni heç vaxt kölgəyə ala bilməz və onun təsirinə sala bilməz. Yəni, bu baxımdan hər kəsin arxayın olması lazımdır. Müşmü Bey, beynəlxalq təcrübədən danışdınız da, beynəlxalq praktikadan, orada keçirilən proqramlardan. Senzura qayıdır deyənlər üçün, yəni bugünkü Azərbaycanın mediasının yəni, gündəminə baxanda, senzura olmalıdır mı? Senzura Azərbaycanda ümummilli lider Heydər Əliyevin iradəsi ilə ləğv olunub 1998-ci ildə. Bundan öncə isə 95-ci ildə, 1995-ci ildə yenə də ümummilli liderin iradəsi ilə konstitusiya qəbul olundu və həmin konstitusiyada bir mənalı şəkildə göstərilir ki, media üzərində senzura yol verilməzdir. Bundan sonra ötən müddət ərzində Azərbaycanda heç bir addım olmayıb ki, ona kimlərsə əsaslanıb desinlər ki, Azərbaycan mediası üzərində senzura qurulur. Və açığı etiraf edək ki, bu gün senzura haqqında danışmaq bir abstrakt təfəkkür ola bilər. Mümkün olmayan bir məsələdir. Çünki bugün texnologiyalar elə bir vəziyyətdədir ki, təsəvvür edin internet. İnternetə necə nəzarət etmək olar, necə senzura qoymaq olar. Hətta bugün bilirsiniz ki, internetdən daha yüksək internet deyilir. Yəni, kosmosdan yayılan bir o internetin yayılmasına söhbət edir. Ümumiyyətlə nəzarət eləmək mümkündür. Yəni, bu baxımdan senzuradan danışmaq, bu məsələni, o ibtidai təfəkkürü gətirib təzədən Azərbaycan adına calaq eləmək ümumiyyətlə yol verilməzdir. Yanlış təfəkkürdür və bir daha vurgulayım ki, bu qərəzdən doğan yanlışlıqdan ortalığa gələn bir məsələdir. Burada Azərbaycan dövlətinin tutduğu xətt bəlli bir xəttdir. Burada Azərbaycan dövləti qısa ifadə etsək bir xətt yürüdür media sahəsində. İnkişaf etmək istəyən, institutlaşmaq istəyən, cəmiyyətə faydalı xəbər yayan kiv qurumlarının maddi texniki bazasının möhkəmləşməsi, onların institutlaşdırılması və peşəkar xəbər istehsalında onların qol qanadının açılması. Söhbət bundan gedir. Yəni, informasiya mühiti yaradılır. Burada alternativ informasiya mühitləri, informasiya vasitələri qalmaqla yanaşı, mənbələri qalmaqla yanaşı, həm də peşəkar xəbər yayan, informasiya verən, cəmiyyətə düzgün xəbər çatdıran informasiya qurumlarının rolunu yüksəldilməsindən söhbət edir. Yəni, qısaca desək, azad informasiya mühiti, rəqabətə davamlı informasiya mühiti yaradılır ki, bu da bütün dünyanın arzuladığı məsələ bundan ibarətdir. Aydındır. Təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz və qeyd etmək istəyirəm ki, media haqqında yeni qanunun ətrafında müzakirələr var və bu müzakirələr bəzən cəmiyyətdə yanlış tərəfə istiqamətləndirir və bununla bağlı müsahibimizi seçdik və o yeni qanunun əhəmiyyəti haqqında bizə danışdı. Qeyd etmək istəyirəm ki, studiyada qonağım Həmkarlar İttifaqının sədri, media eksperti Müşfiq Ələsgərli idi. Real TV-ni izləməyə davam edin.